Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Sabah Bakıda ve Abşeron Yarımadasında havanın güneşli olacağı gözlənilir. Ekoloji ve Təbii Sərvətlər Nazirliği Milli Hidrometeoroloji Xidmətindən Oxu 24 kama verilen məlumata görə mülayim cənub küləyi əsəcək. Havanın temperaturu Abşeron Yarımadasında gecə 20-24, gündüz 28-33, Bakıda gecə 21-23, gündüz 31-33 dərəcə isti olacaq. Rayonlarda havanın əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi dağlıq ərsələrdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Şərq küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 30-35, dağlarda gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. Tipi meteoroloji prognoza görə sentyabrın 1-2-sində Abşeron Yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da meteo həssas insanlar üçün əsasən əlverişlidir.